Salam əziz Region Liqası futbolun həvəskarları. Bu dəfə də biz Beyləqan Olimpik İdman Kompleksində daha bir futbol bayramını izləməyə gəlmişik. Bugünkü oyunumuz Aran Beyləqan Aksu City qarşılaşmasıdır. Qeyd edim ki, Region Liqasının mərkəzi zonanın B qrupu üzrində baş tutacaq bu oyun çox önəmlidir. İndi isə heyətlərlə sizi tanış etmək istəyirəm. İlk öncə ev sahibləri Aran Beyləqan komandası. Qapıda 54 nömrə Ağayar Mərdanov, komandanın kaptanı Rafet Hənifli 15, 3 Vüsal Bağırov, 7 Sübhan Allahyarov, 8 Məhəmməd Muxtarov, 10 Həsən Əliyev, 11 Aydın Orucov, 14 Mirxəzər Əhmədov, 25 Qürbət Əliyev, 20 Səxavət Əliyev, 77 Yusif Ələkbərli. Komandanın baş məşqçisi Nərmanlı Fərid. İndi isə qonaq komanda Aksu City komandası haqqında. Qapını qoruyur 13 nömrə Amin. Meydan oyuncuları 5 Mövsüm, 44 Ağaşa, 22 Namik, 11 İsmail Qəmbərov, 7 Elnur, 16 Məcid, 23 Nurlan, 2 Şirin, 28 Elmir, Rəmzi 8 nömrə. Komandanın baş məşqçisi Murad Cəbizadə. Bugünkü oyunun ədalət təmsilçiləri baş hakim İxtiyar Aydınov, yan xətt hakimləri Aydın Bayramov və Rahab Həsənov. İnanırıq ki, daha möhtəşəm, daha ədalətli bir oyun keçər. Kameranın önündə tor var. Buna görə də yəqin ki, izləyicilərimiz üzürlü hesab edərlər. Beyləqan Olimpik İdman Kompleksində mənə yaratdığı şərait üçün rəhbərliyə təşəkkür bildirirəm. İndi isə hakim hər iki komandanın oyuna hazır olduğunu bildirdi və fitini verdi. Uğurlar hər iki komanda. Aran Beyləqan komandası mərkəzdən oyuna başlayır. Mərkəzdə topu ələ keçirir komanda. Gözəl ötürmələr, qısa paslarla müdafiədən çıxdılar. Görürük ki, rahat loxma deyil Aran Beyləqan komandası. Aksu komandasının heyətində bir çox itkilər var. Bəli, itkilər nədən ibarətdir? Mətin keçən oyunda qırmızı vərəqə ilə cəzalandı. Hansı ki, hakimi təhqir etdiyinə görə hakim bu vərəqəni vermişdi. Amma hakimi təhqir etmədiyini bildirib və 5 oyunluq ağır cəza verildi Mətinə. Mətin mərkəzdə oynamayacaq və 5 oyunluq cəza aldığına görə. İndi isə pas ötürməsi müdafiəçilər yerində idi. Daha iki mərkəzdə itkilər. Bunlar Gökhan Kartal və Xətai Bağırovdur. Gökhan Kartal zədəlidir. Hücum kəsilir. Aran Beyləqan komandası sol cinahından hücuma keçirdi. Mərkəzdə Şirin topu buram etməyə çalışdı. İkinci cəhdə də qapçı Amin riskli hərəkətlər və kücdən zərbə. Mərkəzdən Amin topu ələ keçirir. Ötürməsi ofsay qeydə aldı. Yan xətt hakimi bayrağını qaldırır. Hücumun cinahlarında Aksuda İsmail, solda, sağda Məciddir. Mərkəzdə biz kimi görürük? 8 nömrə ötənlərin komandasında, ötən Aksu futbol klubunda hər kəsin gözəl 8 nömrəçi kimi tanıdığımız Rəmzidir. İndi isə klubun rəhbəridir. Bəli, bugün onun doğum günüdür. 24 yanvar tarixini, 40 yaşını tamam etdiyinə görə məhz yubileyini Region Liqasında keçirməyə qərara gəlib. Ötürmə çata biləcək kimi görəsən? Bəli, çatdı. İsmail Qəmbərli, yoxsa Qəmbərov, soyadları qarışdırıram. Anlaşılmazlıq yenə top Aran Beyləqandadır. Topu ələ keçirdi. Nurlan İsmail'e doğru, İsmail ötürməsi, qapıya doğru zərbəsi qapçı. Aran Beyləqan komandasının ilk kücdən zərbəsi sağ cinahdan kücdən zərbənin yerini yetirir. Mərkəzə doğru ötürmə, boşluq var idi. Futbolçu az yaşlı olduğu üçün boyu çatmadı. İndi isə Məcidin ötürməsi cinahdan qəşəng. Bəli, Rəmzi, yaş öz sözünü deyir Rəmzi. Mövsüm. O zaman daha bir futbolçu Mövsüm. Yaxın keçmişin ən yaxşı müdafiəçilərindən sayılırdı alt liqalarda. Aran Beyləqanın hücumu, qapçı çıxsa çıxışda səhv elədi. İndi isə orada biraz qarışıq var.
Müdafiəçilər başa düşmədi. Aranbeyləqan komandası solda hücumun cinahını mərkəzə doğru dəyişdi. Qapıya doğru zərbə. Az fərqlə üstdən keçdi. İsmail Qəmbərov top ələ keçirdi. Elnura. Elnur gözəl. Zidan sayağı. 7 nömrəli Aksu komandasının qol ümidi yenə mərkəzdə. Bu dəfə mərkəzdəki olan futbolçuların yoxluğunda bu üstünlüğü özünə götürüm. Rəmzinin ötürməsi biraz bərk olsaydı artıq Elnur təkbətək çıxmışdı. Yenidən Namik. Namik'in gözəl ötürməsi. Yenidən. Aha. Rəmzi qapıya doğru zərbə vurmaq lazım idi. Qapıya doğru zərbə vurmaq lazım idi. Namik Salayev ötürməsi. İtirdilər, bəli. Gənclər daha dinamikdir, daha agresivdir. Gol vurmağa, xal və xallar qazanmağa daha inamlı çalışırlar. Görək onun 90 dəqiqənin sonucunda hansı hesab qeydə alınacaq? Elmir Xəlilov təcrübəsi hesabına gövdəsini qoyaraq topun meydandan çıxmasına şərait yaratdı. Mərkəzdə Rəmzini gördü. Rəmzinin ötürməsi. Afsa yoxdur. Elnur. Elnur qapıya doğru İsmail vur artıq. Vur. Gol. Hesabı İsmail açır. Ötürmənin sahibi Elnur idi. Aha. Rəmzi də gol sevincinə qoşulur. Bəli. Hücumun quran əslində hücumu quran Ağaşah oldu. Mərkəzə doğru Rəmziyə ötürmə. Yenidən Rəmzi sağa Elnura və mərkəzdə boş qalan İsmail'i gördü və hesab açılır. 1-0. Daha doğrusu 0-1. Aksu komandası önə keçir. Məcid topu ələ keçirdi. Mərkəzə doğru ötürmə olsa da özündə çox saxladı Məcid. Mərkəzdə topu gözləyirdi həm Elnur, həm Rəmzi. Aranbeyləqan komandası Məhəmməd Muxtarovla hücumu davam etdirir. Səxavət Əliyev özündə gözəl saxladı. Buraxdı qapıya doğru zərbə. Bu nə zərbə idi? Təcrübəsizlik öz sözünü deyir. Saxlayıb biraz da sağa çəkib qapıya doğru zərbə vursaydı daha təhlükəli epizod əldə etmiş olardı Aranbeyləqan hücumçuları. Yenidən qapıya doğru zərbə. Bəli, futbolçular gənc yaşlı, məktəbli yeniyetmələr olduğu üçün topa zərbələrdə daha sürətli, daha effektli ola bilmirlər. İnşallah gələcək illərdə daha uğurlu olar. Gözəl komandadır. Orta və qısa paslarda super oynuyorlar. Amma biraz da daha çox məşq edib, biraz da yəqin ki gələn mövsümdə daha iddialı bir komanda kimi görəcək Aranbeyləqan komandası. Nurlan topu ələ keçirdi. Namik Salayev, İsmail qapıya doğru zərbə. Qapçı yerində ikinci cəhdə ələ keçirdi. Gözəl zərbə idi. Biraz da daha qüvvətli olsaydı bəlkə də effekt yarana bilərdi. Oho, qapçının mövsüm təcrübəsini göstərir. Ağaşah yenidən mövsümlə oynayır. Mövsümün ötürməsi Elnur topu ələ keçirdi. Elnur görür İsmail afsaya çıxacaqdı. İsmail ötürmədi. İndi çıxmadı afsaydan. Afsa yoxdur. İsmail qapçı qapı xəttini tərk edib və qüvvətli zərbə ilə hücumu sovuşturdu. Elmir Xəlilov topladı. Aranbeyləqan komandası müdafiədən hücumu qurmağa çalışır. 10 nömrə Həsən Əliyev. Həsən Əliyevin ötürməsi. Namik Salayev topu ötürdü. Elnur mərkəzdə zidanlıq edir demək olar ki, yenidən top ondadır. 4 müdafiəçidən gözəl çıxdı. Ağaşah onu başa düşmədi. Aranbeyləqan komandası müdafiənin hücumu cinahını dəyişməyə çalışır. Elmir topu İsmail ötürdü. İsmail topu ələ keçirdi. Əllə oynamağa çalışırdı amma out. Yaxşı oynadı amma İsmail tək keçə bilərdi. Cinahda winger kimi öz sözünü deyir İsmail. Elmir Xəlilovla bir-birini yaxşı başa düşür. Elmir. Aha, vurmalıdır qapıya. Məcid müdafiəçi yerindeydi. Məcid'i saxladı başı ilə. Out. Ağaşah yerinə yetirir. Bu mövqedən çəkmək biraz çətin olsa da çalışıram yoldaşlar. Mövsüm ötürməsini qapıya doğru getdi. Qapıya qədər getdi. Amin. Nə etmək istəyir? Mərkəzdə Aranbeyləqan topu ələ keçirdi. Çıxdı. Məcidə doğru ötürmə. Məcid sürətdə biraz zəif görsənir amma topu ələ keçirdi Məcid. Out. Ağaşah topu ələ keçirdi İsmail'a. Yenidən ötürmə İsmail. Yine arkaya doğru Mövsüm.
Namik Salayev. Mərkəzdə Namik bir müdafiəçini keçir. İkincisini də keçdi. Ötürməsi az da dəqiq olmadı. Aran Beyləqan əks hücumu davam edir. Bəli, 3'e 2 yakalayıb Aksu komandasını. Qapıya doğru zərbə. Şirin Məmmədli gövdəsini qoydu topun qarşısına. Elmir Xəlilov. İndi isə əks hücum sırası Aksu'da idi ama Beyləqan müdafiəçiləri topu uzaqlaşdırdı. Nur ötürməsi. Top bəli müdafiəçi 3 nömrə topu ayaq qoysa da Vüsal Bağırov. İsmail top ələ keçirir. Mərkəzə doğru qapıya zərbə vurmaq olardı. Elnur ötürməsi. Elnur fikirləşir. Asması. İsmail oraya yetişir. Yox, Elmir də orada. Müdafiəçilər yerində əks hücuma keçməyə çalışır. Mərkəzdə çoxlu qaçır. Sürətli qaçır, təkbədək. Amin çıxdı və top ələ keçirdi. Gözəl fikirləşmişdi. Mərkəzdə boşluğu görmüşdü ötürmənin sahibi. 7 nömrə Sübhan Allahverdiyev isə topa çata bilmədi. Elnur möhtəşəm sev, Elnur möhtəşəm keçid idi. Sağ cinahda möhtəşəm idi. Üçüncüdən zərbəni qazandırır komandasına. Üçüncüdən zərbəni Məcid yerinə yetirəcək. Beyləqan komandası mərkəzdə 7 nömrə yenə boşladı. 7 nömrəli futbolçu Sübhan irəliləyir. Qarşısında Mövsüm var. Ne edəcək? Ötürməsi Həsənə, Həsən. Yoldaşlarını gözləyirdi. Komandanın kapitanı Rafet. Qapıya doğru zərbə. Dirəkdən qaydan top. Təkrar zərbə akrobatik. Gözəl zərbə idi. Rafet Hənifli. Sərbəst zərbəni Elnur. 7 nömrəli futbolçu Elnur yeni yetirəcək. Qapıya doğru zərbə olacaqmı bu məsafədən, yoxsa ev tapşırığıdır? Bəli, futbolçuların düzülüşünə baxın. Gözəl komanda. Qapıya doğru zərbə. Qapçı topu əldə çıxırdı ikinci cəhddə. Top ələ keçirir. Orada Elmir Xəlilov və Rəmzi qapçının səhv etməyini gözləyirdi. İkinci səhvində etsəydi artıq 2-0 olacaqdı hesab. İndi isə Namik Salayev ötürmə. Elnur bir futbolçu, 3 futbolçu ətrafındaydı ötürməsi, amma yenə 7 nömrəli futbolçu Sübhan hər cinahda, mərkəzdə və solda daha aktivdir. Aran Beyləqan komandasının hücumu soldan Səxavət keçməyə çalışır. Artıq 2 futbolçu keçsin. Mövsüm top ələ keçirir. Belə olmaz. Aksu komandası Aran Beyləqanı qapısına doğru çəkib müdafiədə boşluq axtarmağa çalışır. Bu da bir taktikadır. Bu da bir oyun tərzidir. Bəli, gördüyünüz kimi Aran Beyləqanın artıq 6 futbolçusu kənardadır. Offside qeydə aldı və arkada boşluq yaradıb İsmailə doğru gözəl ötürmə idi. Gördüyünüz kimi gözəl. Region Liqasında belə bir komandanın həm təcrübəli, həm gənc komandaların qarşılaşması çox görürük. Bu oyunlardan biri də Aran Beyləqan komandası ilə Aksu City komandası arasında gedir. Birinci hissə davam edir. Hesab 0-1 Aksu'nun üstünlüğü ilə. Sərbəst zərbəni Həsən Əliyev deyil. Bu Səxavət Əliyevdir. Sərbəst zərbəni Səxavət Əliyev yerinə yetirir. Asması Namik Salayev top ələ keçirdi. İndi isə Həsən Əliyevdədir top. Aha, keçməyə çalışdı. Aran Beyləqan komandası top itirdilər. Out. Ağaşa out'u yerinə yetirəcək. Siz burada sıxlığa baxın. Gör neçə futbolçu var. 5 futbolçu Aksu'dan, 4 futbolçu Aran Beyləqandan. Meydanda oynayan bütün futbolçuların yarısı buradadır. Qapıya doğru zərbə. Aran Beyləqan komandasının hücumu. Müdafiəçi Mövsüm yerə keçirdi və ötürməyə Elnur hücumu qurmağa çalışır. İsmail topu gözəl ram etdi İsmail. Qapçı ilə demək olar ki təkdir. Arkaya futbolçulara baxır, yoldaşlarına baxır. Müdafiəçi arkadan gəlib yetişdi topa. Az öncə topu itirən müdafiəçi indi isə üçüncüdən zərbə. Hakim üçüncüdən zərbə demir. Hakim gözəl Ağaşah ayağını qoydu. Məcid ötürməsi. Elnur topu ram etməyə çalışır. Komandanın kapitanı səhv girdi. Aminqin ötürməsi İsmail yenidən. Top ələ keçirdi. Offside yoxdur. Oyundan kənar vəziyyət. Mərkəzdə doğru ötürmə. Rəmzi qapıya doğru zərbə. Bu gol olsaydı öz-özünə hədiyyə etmiş olardı. 40 illik jubileyinə əlaqədar. Elnur top ələ keçirdi. Özü tək 3 müdafiədən keçdi. 4-cü ötürməsi Məcid. Neynədin sən? Rəmzi ötürməlidir. Rəmzi ötürmüşdü. Bəli, Məcidin
Qısa zərbəsi üçüncülərə doğru zərbə olsaydı bəlkə daha təhlükəli olardı. Aksu City komandası müdafiədə etibarlı oynuyor. İsmail cinahı dəyişib. Top onu qeydə ala bilmədim, amma İsmail cinahını dəyişdi və gözəl ötürmələrə keçdi. İndi isə Elmir Xəlilov topu yetişə biləcəkmi? İsmail mərkəzə qaçır. Elmir onu gördü. Bir müdafiəçidən keçməyə çalışdı. Hələ ki top özündə Namiq Salayev köməyə yetişir. Mərkəzə doğru ötürmə. Rafet topu ötürdü, bəli. Əks üzrünə yaxalayır komanda Aram Beyləqan Aksunu. Topa yetişə bilmədi. Top meydan sürüşkəndir. Buna görə bunu nəzərə almalıdır futbolçu, hər ki komandanın heyətindəki futbolçular. Hakim Elnur'un təyin olunmuş nöqtəyə gəlməsini tələb edir. Rafet ötürməsi, Məhəmmədin zərbəsi. Amin yenə topu bir cəhdə ələ keçirə bilmədi. Məhəmməd yenə cinahdan offside. Təmiz offside görsənir əziz yoldaşlar. Elnur özü irəlilədi. Elnur Rəmzə doğru ötürmə. Qeyri-sabit oldu bu ötürmə. Qeyri-səlis oldu daha doğrusu. Kücdən zərbəni Beyləqan komandası sağ cinahdan yerinə yetirir. İndi isə Asma qapçı çıxışda səhv etsə də müdafiəçilər çalışırlar hücumun qarşısına alsın. Zərbənin qarşısı və gol. Komandanın kaptanı hesabı bərabərləşdirdi. Rafet Hənifli karamboldan istifadə edib hesabını bərabərləşdirdi. Aram Beyləqan 1, Aksu City 1. Və birinci hissənin sona çatdığını bildirir hakim. Birinci hissəni 1-1 hesab ilə başa çatır. İkinci hissədə daha maraqlı oyun gözləyirik və daha bol qollu oyun gözləyirik. Olimpik İdman kompleksindən yayımımızı davam etdiririk. Qeyd edim ki, Olimpik İdman kompleksində yaratdığı şəraitə görə belə gözəl məkandan sizə çalışdığım qədər yaxşı epizodları çəkdiyimə görə Olimpik İdman kompleksinin rəhbərliyinə xüsusi təşəkkürümü bildirirəm. Qeyd edim ki, birinci hissə 1-1 hesab ilə bərabərliklə bitdi. Şirin Məmmədliyə doğru ötürmə. Şirin Məmmədli komandanın kapitanı 15 nömrəli Rafet hücumu qurmağa çalışır. Məhəmməd Muxtarov cinahdan irəliləyir. Mərkəzə doğru ötürmə. Müdafiəçi Şirin Məmmədli. Bəli, Şirin idi bu. Topa başını qoydu, amma çox təhlükəli vəziyyət idi. Avtogol qeydə alına bilərdi. Ağayar Mərdanova qədər gəlir top. Mərdanov. Mərkəzdə Namiq başını qoysa da mərkəzdə Namiq sona qədər davam etdirdi. Bu ötürməni müdafiəçi etdi. Aram Beyləqan komandasının müdafiəçisi. İndi isə Rəmzi topu ələ keçirdi. Rəmzi nə edəcək? Rəmzi bəli. Top Rəmzidən çıxdığını bildirir hakim. Qapıdan zərbə. Məcid irəliləyir cinahdan. Ötürməsi Elnur. Axır kim ötürəcək? Özü də keçə bilər. Buna şərait yaratdı. Elmir Xəlilov ötürməsi Məcid. Mərkəzdə qapıya doğru ötürmə. Paralel olaraq topa toxunacaqmı? Yan xəttdən, yox, qapı xəttindən top çıxır. Nurların ötürməsi mərkəzdə afsay yoxdur. Burada heç afsay yoxdur, amma topa çata bilmədi. Ötürmə bir balaca yumuşaq olsaydı Elnur təkbətək çıxardı. Qapçı komandanın kapitanı ilə oynadı. Rafet çevrilib mərkəzə doğru ötürmə. Gözəl keçmişdilər. Şirin Məmmədli bunu oxudu. Ötürməni oxudu əslində. Nurlan topu ələ keçirdi. Mərkəz xəttində Aksu komandasında 3 əsas futbolçunun olmamağı mərkəzdə topu ram etməyə və hücumlara qoşulmaq adına çətinlik çəkdiyini göstərir. Bəli.
Məcid ötürməli idi. Məcid hara ötürür Məcid? Elmir topla keçir Elmir. Bir müdafiəsini keçdi. Sürətlidir Elmir. Mərkəzdə Elnur onu sizi göstərir. Müdafiəçi, komandanın kapitanı Rafet öz yerində. Out. Namik özünü göstərir burada. Namik top ələ keçirdi. Bir futbolçusunu keçdi. İkincisini də sürət hesabına. Cinaha dəyişməsi, İsmail'e doğru ötürməsi, müdafiəçilər yerində. O Şirin Məhəmməd, Şirin topu əla, bu aldatma fəndi idi, bəli. Top isə Elmir Xəlilov'da. Elnur'la ötürməsi, divar paslaşmasıydı bu. Müdafiəçilər anladılar bunu da. Elnur müdafiəçilərin köməyinə qədər sağ cinahdan, sağ müdafiəçisinin əvəzləyicisi kimi özünü göstərdi. Mövsüm top ələ keçirir. Elnur'a ötürməsi. Elnur. Elmir Xəlilov topa çatacaqmı yoxsa Rafet? Rafet komandanın kapitanı. Bütün məsuliyyəti öz üzərinə götürdü. Mirxəzərə doğru ötürmə. Mirxəzər Vüsal'la oynadı. Vüsal topu özündə saxlayır. Çevrildi. Məhəmmədə doğru ötürmə. Məhəmməd out. İsmail topu ələ keçirdi. İsmail biraz özünə tutsa. 4 müdafiəçili keçdi İsmail. Ötürməsi Məcid. Neynəyəcək Məcid? Küncdən zərbə. Paralel ötürmə idi qapıya doğru, qapı xəttinə doğru paralel ötürmə idi. Orada Remzi öz mövqeyini gözləyirdi. Öz növbəsini gözləyirdi. Küncdən zərbə. Elnur topun arxasına gəlir. Aram Beyləqan komandası uzaqdan doğru zərbə. Qapçı ikinci cəhdə yenə. Amin uzaqdan zərbələri iki cəhdə tutur. Əksərən belə hallar olur. İndi isə altdan oynar Namik Salayev. Topu meydan. İsmail neynədi? Namik Salayev topu İsmail'e ötürdü. İsmail baxır. Paralel doğru ötürməyə çalışacaq. Bir müdafiəsini keçdi. Paralel doğru ötürmə. Elmir Xəlilov top ələ keçirsə də ona zərbə vurmağa imkan vermir Aram Beyləqanın müdafiəçiləri. Bəli, küncdən zərbə. Bəli, Mövsümün də cərimə xəttinə gəldiyini görürük. Başla zərbəsi var, qolu var onun adında. Oy! Az fərqlə top çölə çıxdı. Qapı xəttinin üstündən. Zərbənin müəllifi Remzi idi. 8 nömrəli komandanın kapitanı. Aram Beyləqanın hücumu davam edirdi. Namik köməyə gəldi və ötürməsi Məcid. Artıq bunu keçməlisən. Məcid uzaqlaşdırmalısan topu. Oradan topu uzaqlaşdırmaq lazımdır. Cinahı dəyişdi. İsmail top ələ keçirib hücumu qurmalıdır artıq. Elnur özünü göstərdi cinahdan. Elnur top irəliyir. Mirxəzər özünü yetirdi qapçıya. Ağayar Merdanov. Vüsal Bağırov. Vüsalın zərbəsi Elmirə dəydi. Yenidən Vüsal. Ötürməsini cinahı dəyişir. İsmail də gəldi. İndi isə Rafet. Rafet top itirmədi. Elmir. Əla. Presi göz sözünü dedi İsmail. İsmail top ələ keçirdi. İsmail. Bir müdafiəçi keçməyə çalışırdı. Bu müdafiəçi keçsəydi. Mirxəzər çətin müdafiəçidir. Ondan keçmək çox çətindir. Namik Salayev ötürməsi. Ay. İsmail top ələ keçirdi. Qəşəng İsmail. Bu fantastikadır. Özünü göstərir amma göz dəydi İsmail'e. Göz dəydi İsmail. Sona qədər oynamaq lazım. Şirin Məhəmmədli. Oy. Nə baş verir orada? Mən epizoda baxırdım. Görüntü yaxşı alınmadısa üzürlü sayın. Şirin Məhəmməd ilə Amin bir-birini başa düşmədilər əslində. İndi isə hücum davam edir. İsmail, Elnur'dur bu. Elnur. Paralel ötürməlidir. Bəli, Elnur. Ötürməsi. Vurmalıdır qapçı. Elmir çevir. Sağa çevir Elmir. Bəli, çevirdi. Təkrarən. Ay. Qapıya doğru zərbə. Oy. Effektli zərbə ola bilərdi. Amma qapçı da öz yerindədir. Tullandı Amin və topun qapıdan çıxdığını təxmin edib topa toxunmadı. O da gözəl. Qapçının gözəl reaksiyası da var. Bəli. Oy. Remzi top ələ keçirdi. Ötürməsi Elmirə.
Elmir kapıya doğru zərbə, qapıcı gel. Birinci cəhətdə topu parmaklarla uzaklaştırdı. Elnur 6 yerine yetirecek. Elmir'in güzel zərbəsi var idi az önce. Ötürməni etmək lazımdır artıq. 6 yerine yetirməlidir. Nurlan topu ələ keçirdi. Ay ay ay, yeniden out. Ala Elmir topu ələ keçirdi. Artıq cinahı dəyişib vermiş, sağdan oynuyor. Bir müdafiəçi ikinci müdafiəçisini keçməyə çalışır. Digər müdafiəçi köməyə gəldi. Topu özündə saxladı. Dördüncü müdafiəçi. Hakim bəli səs. Əllə oynudu. Azarkeşlərin reaksiyası sərtdir. Hakim isə oyun qayda pozuntusu qeydə alır. Sərbəst zərbəni Elnur yeni yetirir. Qapıya doğru ötürmə. Başla zərbə Məcidin baş zərbəsi az-azıq dəqiqlik çatmadı. Nəmzi topu ələ keçirdi. Ötürmə. Müdafiəçilər. Xəlilov qapıya doğru zərbə. Elnur topu gol! Elnur! Golu Remzi'ne təqdim edir. 2-1 Aksu komandası, ben o golü oxuyordum. İndi isə hesabı nəzərinizə çatdırmaq istəyirəm. Aran Beyləqan 1, Aksu City 2. Qeyd edim ki, Aksu komandasının Beyləqan Olimpik kompleksində artıq ikinci maçıdır. İlk maç Beyləqanla çətin oyun idi. Həmin maçda 2 qırmızı vərəqə var idi hər iki komandanın heyətində və 5-2 hesabıyla Aksu komandası galip gəlmişdi. Hal-hazırda qrupun lideri Beyləqan 26 xalla, Aksu komandasının 2 oyun az keçirməklə 22 xalı var. İndi isə Elmir Xəlilov cinahdan hücuma keçir müdafiəçi Mirxəzər. Top qapı xəttindən çıxır. Namik Salayev uzun ötürmə İsmail'e doğru, müdafiəçilər yerindədir. Top oxudu. Namik Salayev topu ram etdi, bəli. İndi isə sürət hesabına, hoppa, divar paslaşması buna deyirəm. Namik ayağı oynamaq olmaz. Cinahı dəyişin. Bəli, sözümü eşitdilər, cinahı dəyişdilər. Ağaşa qapıya doğru zərbə idi, müdafiəçilər yerində. Ay, top ələ keçirə bilmədi. Mirxəzər. Yaxşı oynadın Rafet. Rafet'in ötürməsi. Aran Beyləqan komandasının təkbəcə qapıcına çıxması və gol. Hesab 2-2. Hesab 2-2 oldu. Oyunun sonlarını daha kritik keçir. Sol cinahda boşluğu görən Aran Beyləqan komandası gol vurdu. Elnur topla ilerledi. Top ötürməsi. İsmail ələ keçir topu. Ne baş verdi? Sert oyun deyir hakim. İsmail top ələ keçirdi. Ötürməsi Elnur. Elnur ne inecek? Qapıya doğru vurmalıdır. Ay. Mamigül ötürməsi Elnur. Qapçıyla təkbətək çevirseydi olurdu. Qapçı bu ötürmə yaxşı değil. Oyunun sonlarıdır. Golu kim vursa 3 xalı o aparacaq. Ay. Ağayar Merdanov topu meydana daxil edir. Aran Beyləqan komandası hücuma keçməyə çalışır. Cinahda topu saxlaya bilmədi hücumçu. Elnur bir futbolçudan keçdi, ikincisindən də keçdi. Ay. Elmir Xəlilov tək başına ilerledi. İsmail'e doğru ötürmə. İsmail. Oyun bitti. 2-2. Bəli, Aksu City komandası səfərdə 2-2 bərabərliyə razılaşmalı oldu. Aran Beyləqan 2, Aksu City komandası 2.